Bizim söhbətimiz olacaq Gəncə haqqında, yəni Gəncə hadisələri 4 iyun 1993-cü il. Siz də Gəncədə olmuşuz. Bundan qabaq da biz söhbət eləmişik dəfələrlə o haqda, müzakirələr olub. Amma mənim indiki hadisələr biraz daha aydınlaşır, şahidlər daha çox danışdı, biraz daha çox məlumat yayıldı. Sizi bilavasitə orada şahidsiz, orada olmuşuz, Gəncəlisiz. Mən də istəyirəm ki, siz gördüklərinizi danışasınız. Onu da nəzərə alsaq ki, siz nə o yanın, nə bu yanın tərəfi deyilsiniz. Mənə elə gəlir ki, sizin sözünüz hamıdan çox mötəbərdir. Ona görə istədim ki, sizlə danışım. 4 iyun günü necə başladı sizin üçün? Könül xanım, indi mən şadam sizinlə danışmağıma, amma mən ümumiyyətlə belə gördüyüm şeyləri sizə danışmaq istəyirəm. 4 iyun günü mən institutda işləyirdim. Gəncənin ikinci hissəsində yerləşən Kənd Təsərrüfat Akademiyasının kimya korpusu deyilən bir korpus var. Ora işə getmişdim. Saat 9-un yarısıydı. Təxminən saat 10-un yarısı olardı, 10 olardı. Gördüm ki, belə nizami düzü tərəfdən, yəni bizdən sağ, sol tərəfdən, kafedradan gördüm atəş səsləri gəlir, top sat, belə səslər gəlir. Amma biz o səsləri örgəşmişdik. Çünki hələ kommunizmdə də ora poligondu, poligon idi. Düz, nə bilim, Goromboya qədər uzanan bir yerdir, nə bilim, bir 40-50 kilometr uzunluqda. Orada uçeniyalar keçirdi. Düzü əhəmiyyət vermədim. Sonra gördüm ki, bu müəllim kollektivi, laborantlar falanlar deyirlər ki, bəs sürətin hərbi hissəsinin qabağında güclü atışma gedir, göyə binalar uçub, neyniyib. Mən də həmin sürətin korpusunun yerləşdiyi 709 nömrəli hərbi hissədə, yəni Yevlax yolunda yerləşir, bu Nərimanov prospektində. Bizim evin arası olan bir 400 metrə, maksimum 500 metrə bizim evin həyətində də uşaqların uşaq bağçası idi. Yəni, mən elə dedim ki, gedim uşaqları götürüm, yəni bir hadisə zad olar. Çünki iş yerində heç kimə demədim, çıxdım ikinci, şəhərin ikinci hissəsinə, yəni institut yerləşən yerə. Gördüm ki, Ermənistandan gələn qaçqınlar, çünki o vaxtı bilinirdi də əyinlərinə, başlarından, kepqalarına zaddan. Ora bura gedib panika yaradırlar. Ay, hökumət qoşunları gəldi, nə bilim, pasolkanın, yəni ora pasolka kiraz deyidilər, kirabat alüminium zavodunun qəsəbəsi deyidilər. O, hərbi hissə yerləşən yeri. O vaxtdan elə adı kiraz qalıb. Nə isə dedilər ki, güya kirazda binaların neçəsi uçub, qan su yerinə axır, ora, bura. Təzədən heç nə, mən neçə dənə taksi saxladım, heç biri taksilər ora getmədi. Dedi, biz ora qorxuruq getməyə, orada atışma gedir. Məcbur oldum, ara küçələrlə gəldim ora. Gəldim ora çatanda o sürətin hissəsinə bir 200-300 metrə qalmış. Gördüm, hərbçilər blokpost qoyubdur. Özdə bu, yəni sürətin hərbi hissəsi deyil, bu Bakıdan gələnlərdə geyimlərindən də hiss olmurdu. Onlar dedilər ki, orayla olmaz, getmək orada atışma gedir. Bir də məcbur oldum. Xahiş edirəm, üzr istəyirəm, daha doğrusu sözünüzü kəsəcəm. Siz onların geyimlərindən hansı qüvvələrin olduğu təsəvvür yarandı sizə? Qvardiyaçılar mı idi, daxili qoşunlar mı idi, yoxsa cəbhədən çıxarılan batalyonlardan kimisi ola Yox, bilərdi? çünki sürətin, Könül xanım, döyüşçülərinin çoxu həmişə üzü tüklü olurdular. Bir də çoxu polivoy formada olurdular. Özə bunlarda biraz nizam intizam yox idi. Yəni, yaxa açıq, baş açıq, saqqallı, saçlı. Yəni, bunlar döyüşən adamlar idi. Həmişə cəbhədə döyüşən adamlar. Özə çoxunu da üzdən tanıyırdıq. Yəni, şəhərdən olanlar, Goranboydan olanlar. Amma bunlar baxırdın ki, geyimləri belə, mən səhv eləmirəmsə, belə qara paltar giymişdilər, qara formadaydılar, Tamam. səhv eləmirəmsə. Yəni, üzləri maskalı falanlı deyildi, amma görsənirdi ki, bunlar şəhər qoşunları deyildi, üzləri səliqəli qırxılmış falan eləmiş. Dedilər ki, hərbi sənin qabağında atışma gedir. Belə bir şey dedilər, orayla olmaz getmək, qapalıdır. Təzə mən məcbur oldum, o bizdə Kiraz qəsəbəsində, yəni hərbi hissənin qabaq-qabağı çoxlu 5 mərtəbəli binalar var, Xruşovkalar var, Leninqrad proyekti tikilmiş 5 mərtəbəlilər var. Onların həyətindən düz getdim uşaq bağçasına, getdim gördüm ki, müəllimə uşaqların hamısını, yəni yığıb çarpayların altına ki, güllə falan dəyməsin, çünki atışma səsləri gələndə müəllimə qorxdu. Uşaqları götürdüm, yenə də o tərəfindən, şəhərin bu tərəfindən yox, o biri tərəfindən taksi ilə apardım uşaqları, nənələrinə təhvil verdim.
Xəzəndən getdim, gördüm ki, şəhərdə nə baş verir. Gəldim, birinci Qızıl Bilcası deyilən yer var. Gəldim ora, gördüm ki, silahlı adamlar, bax belə yük avtomobillərinin üstündə silahlı adamlar. Hətta biri var idi, o Ural idi ya Qaz 66 idi, bax belə. Onun üstünə belə pulemyot da qoymuşdu. Gəldi biz keçdik artıq məscidin qabanına dayananda, gəldi orada dayandı, çoxlu adamlar durmuşdu. Dedi, orada komandiri öldürürlər. Siz nəyə durubmusunuz burada? Nəyə inibsiniz? Üstüm. Bizdən yaşlı kişi qayıtdı ki, ay bala, erməni oradan üstümüzə gəlir. Siz burada bir-birinizi qırırsınız. Belə şey olar, belə elə. Üzr istəyirəm, Əli bəy, bir şey də dəqiqləşdirəcəm. Sizin dediyiniz ərazi 709-a nə qədər yaxın idi? O Qızıl Bircası filan dediyiniz yer. Çünki mən Gəncəni tanımıram. Qızıl Bircası. Şah Abbas Məcidin yanındadır. Şəhərin mərkəzindədir. Qorxuma yaxındır. Okey. 709-dan nə qədər aralı idi? 709-la bizim aramız haradasa orayla buranın arası bir kilometr yarım var. Çünki mən sizə dedim, axı mən uşaqları bağçadan götürdüm. Obisi tərəfinə, şəhərin yəni Lenin prospektindən köhnə taksi ilə gətirdim. Uşaqları qoydum nənəsi gilə, yəni ola şəhərin, mənim anam ki, şəhərin düz mərkəzində yaşayırdılar. Aha, tamam. Gətirdim, ora qoydum. Oradan da ki, yəni Qızıl Bircasına ayaqla bir 300 metr arası yoxdur. Yəni yaxındır, 300-350 metr arası var. Tamam. Və çox qəribə idi ki, Könül xanım, arxada bir dənə Ağ Volqa gəlirdi, Ağ Volqa. O Ağ Volqa kamera ilə çəkirdi bu hadisələri. Amma mən bilmədim ki, bu Ağ Volqa sürətin adamlarıdır, KGB-nin adamlarıdır. Yəni bu adamların toplaşmasını, bu hərbiçiləri zadı belə çəkirdilər. Sizcə o hərbiçilərin xəbəri var idi ki, onların arxasıca gəzib çəkən var? Yəni görürdülər də, bunlar kördə öldürər ki, çünki düz o demək onlarla o maşının arası 20-30 metrə yox idi. Tamam, aydındır. Sonra məscidin yanında duranlar dedi ki, bizdə biraz belə oradan da bir 400 metr o tərəfdə hərbi hospital var. Dedilər ki, hərbi hospitalda aynanı açıblar, kim silah paylayırlar ki, sürəti müdafiə eləsin. Aha. Yəni oradan Kalaşnikov, Zat bəy belə şeylər paylayırdı. Amma mən bunu özüm görmədim. Amma oradakı adamlar danışırdı. Mən bunu görməmişim. Yəni bunu danışırdılar. Bunu təsdiq eləmək mümkün deyil. Orada toplaşanlar, çünki Gəncədə bir hadisə olan kimi, hamı toplaşır Şah Abbas Məscidin qabağına. Aha. Orada düz qarkomun qabağıdır da, yəni bir hadisə olan kimi adamlar xəbər tutmaq üçün hamı ora toplaşır. Aha. Bir dənə də dəqiqləşdirəcə sual vermək istəyirəm, üzr istəyirəm. Siz dediniz ki, o maşınlarda gəzən, o pulemyotlu filanı gəzənlər sürətin adamı idi. Onları necə təyin elədiniz ki, məhz sürətin adamıdır? Bəlkə sadəcə batalyonlardır, könüllü batalyonlar o zaman çox idi. O, dediyiniz kimi, saqqallı, nə bilim, səliqəsiz geyimlərdən. Çünki Könül xanım, o maşın üstündə, yax üstündə duran əlində pulemyotlu. Dedi ki, komandiri öldürürlər orada. Siz niyə durubsunuz burada? Orada kömək eləmək lazım. O adamın özünü deməyindən mən bu nəticə çıxartdım. Dedi ki, komandiri orada öldürürlər. Siz niyə durubsunuz burada? Gedin orada köməyə. Bax, belə bir şeylər danışdı. Əribəydi ki, o maşının, yük maşınının və hərbi maşının arxası da gələn Volqa. Volqa ağ rəngdə idi və o pərdəli Volqa idi. Özü nömrəsi yox idi onun. Bax, çox qəribə bir şey. Aha. Bu çox vacibdir. Maşının nömrəsi yox idi. Amma aynadan bax beləcə, ayna yarı açılı vəziyyətdə kamera çıxmışdı. Özü bilirsiniz necə kamera idi? Biri var, elə belə Lubitesk kamera olur. Bu professional kamera idi, obyektiv yekə. Tamam, aydındır. Bax, belə bir kamera idi, camadı çəkirdim. Aha, aydındır. İndi mən bilmirəm, bu KGB idi, Heydər Əliyevin adamları idi, Xalq Cəbhəsinin adamları idi. Mən bunu bilmirəm. Sonra həmin küçə ilə, elə o Şah Abbas Məcidinin küçəsindən, indiki Zərrabı küçəsindən, Qorumilisa tərəfə düşürdüm, yəni şəhər polis idarəsi tərəfindən. Siz inanırsınız, hər bir ağacın dalında bir nəfər, iki nəfər mən snayper gördüm. Snayperdə dedilər ki, Milli Qvardiya, yəni hökumə qara paltarlar giymişdilər. Amma bunlar heç biri güllə atmadılar, nə sürətin adamlarına, nə yerli adamlara. Bax, bunlar çınarların dibində durmuşlar. Düz şeyə qədər, poşlu qəbanın qədər çınarların dibində hər əllərində özü avtomat yox idi əllərində. Belə karabinlə vintovkalar var idi hamısı. Çünki mən əskərlikdə olmuşam, bilirəm. Hamısının əlində çay var idi. Amma bunlar heç kəsə atəş açmadılar. Sonra dedilər ki, bunlar şeydir, hökumət
Milli Qvardiyasının Bakıdan gələnlərdir. Çünki bir dərindən də görsənirdi ki, hamısı üzləri tüklü, belə köynəkləri bağlı, yəni nizam-intizamlı formadaydılar. Yəni, çünki sürətin adamları çox üzü tüklü dediyim kimi, belə toqqa biraz sallanaqlı, biraz nə bilim nə, bax, saçları biraz pırpız. Yəni, həmən sektirirdilər. Yəni, istəyir xalq cəbhəsi, onlar da onu kimi. Orada dedilər ki, KGB-nin qabağında atışma olub. Deməli, Qorumilisiyayla KGB-nin də arası olardı bir 300 metr, ancaq olar 300 metr. Yəni, mən bu hadisələri özüm şəxsən görmək üçün şəhəri gəzirdim də hamısı. Oradan da 300 metrə getdim KGB-nin qabağına. Getdim, gördüm ki, bir dənə qırmızı İkarus avtobus durubdur. Qara pərdələri var. Özə, yəni, komunizmdə görülmüşdür sizə qırmızı İkaruslar. Bax, həyət köynə İkarusuydu. Yerdə də qan var idi. Yəni, o qədər də çox döyüldü, amma görsənirdi ki, qan avtobusun içindən yerə tökülübdə. Yerdə qırmızı qan var idi. Belə, biraz da qanı rəngi qaralmışdı. Bax, belə formadaydı. Saat neçə olardı? Ki, park tərəfdən plimiyot atəşinə tutublar. Bunun içində 28 nəfər qvardiyası olubdu. Onlara əmr verilibdi ki, sürətin adamlarına bunlar atəş açsın, aşmayıblar. Güyə ki, sürətin adamları bunları öldürübdü orada. Bəlkə də hökumətin adamları öldürüb, bilmirəm. Əli bəy, bir dənə dəqiqləşdirin, saat artıq neçə olar? Valla, mən o çastın yanından, yəni gedəndə ki, uşaqların dalınca olardı saat haradasa 10-11 işləmiş açma gedirdi, hər açma səsləri gəlirdi. Sonra ki, mən ki, şəhərin mərkəzinə qayıtdım, bu KGB-nin qabağındakı bu hadisələri ki, mən görəndə, olardı saat 11:30, 12, bax belə idi. Yəni, tamam. 2 saat saat keçərdi üstündə, çox keçmədi. Təşəkkür edirəm. Çünki hadisə bütün şəhərin demək olar, hər yerində baş verir. Nə ki, o sürətin istərsində yox, KGB-nin qabağında, bir neçə aeroportda, bir neçə vaxtda baş verir bu hadisələr. Əzəndən mən eşitdim ki, mehmanı rəhmətlik əlində ağ bayraqla belə çıxıbdır ki, yəni bunlar arasında danışıq aparmağa, o binaların, 5 mərtəbə binaların hansısa üstündə snayper olubdur. Yəni mən onu şəxsən görməmişəm, orada görən adamlar deyir ki, snayper atəşinlə o adamı öldürüblər. Yəni ki, qoymuyublar ki, milli barışıq olsun, nə olsun. Sonra da mən getdim o hərbi sən qabağına baxdım, gördüm ki, KPP bilirsiniz, nədir? Yəni girişdə olur KPP şüşədən. Gördüm ki, ora uçubdu, bir də hərbi sənin barısı uçubdu. Yəni o PPA maşınla, nəyinə hökumət qüvvələri içəri giriblər və salam. Bir şey soruşacağım sizdən. Yəni siz Gəncəli kimi bu hadisələrin içində çox olmuşuz, çox eşidmişsiniz. Bir də deyirlər ki, bir maşınla, nömrəsiz maşınla gəliblər. Həmin maşınla da gələn adamların atəşi nəticəsində mehman öldürülüb, sürüb çıxıb gediblər. Bu versiyanı eşitmişsinizmi və ümumiyyətlə bu versiya nə dərəcədə həqiqətə uyğun ola bilər? Valla, mən orada inanmıram ki, nömrəsiz maşın gələ bilər. Biz niyə ki, onu xanım? Çünki bu tərəfdə hökumət qoşunları idi. Yəni, şəhərdən Yevlax yoluna gedən tərəfdə, hərbisə, o tərəfdə də hökumət qoşunları idi. Orada da, indi siz o yolu görməmişsiniz. Bir gedən yoldur, bir qaydan yoldur. Ortada da ağaçlıqdır. Bu maşın o yoldan nə ağaçlığın içinə girə bilərdi, nə razborot eləyə bilərdi. Yəni, ən yaxın razborot yeri də nə bil, maşayı neçə yüz metrə gedib dönməlidir o maşın. Amma maşın nömrəsiz, belə şeylər, mən indi olan şeyi danışıram da, yalan sizə nə deyim ki, yox, yəni yox. Gördüyüm şeylər, mənə bu şeylərdir. Bir də ki, mən sizə bir şey deyim ki, bu hadisələr bilən-bilən belə müsət almadı. Çünki, yəni o vaxtı xalq cəbhəsi, mən özüm də Müsavat Partiyasının üzvüyəm, amma ki, inanın o vaxtı o qədər negativ şeylər gördüm. Yəni, hakimiyyət dəyişəndən sonra yeni hökumət icra baxçı. Məsələn, Rüşid Məhmədov hadisələrə nəzarət eləyə bilmirdi. Yəni, şəhərin içində silahlı dəstələr vardı. Məsələn, Goranboy ağanın oğlu Rasimin silahlı dəstələri, Sürətin silahlı dəstələri, nə bilim, orada bir dənə Kürt kim deyirdilər, onun dəstələri, nə haradansa gəlmişdi, bilmirəm. Mürşid Məhmədov da kim gedirdi şikayətə bu oldu, oldu, heç belə, heç Mürşid müəllimi kabinetində tapa bilmirdilər.
Yəni, hadisələr nəzarət eləyə bilmirdilər. O vaxtı Sürət Hüseynov Ağdamda hərbisinə girəndə ki, bomba qoydular, ağardılar. Sonra təzən Sərdar Həmidovla da bunu dalaşdırdılar. O da korpusu çəkdi şəhərə. Bax, həmin vaxta qədər Qarabağa ala-ala gedirdi Sürət Hüseynov. 14 kilometr indəydi. Qlobusu zadı almışdı az qala. Yəni, bunu hətta qazetlər çıxırdı. Xalqımızın qəhrəman oğlu Sürət Hüseynov. Biz hamımız sevinirdi ki, Qarabağ bugün sabah alınacaq. Mən üstündə işləyirdim, inanırsınız. Maaşımızı biz hamısını yığıb ora keçirir. Deyirdilər ki, təyyərə vururuq, motoru düzəltdirməsidir. Hamı inanırdıq, inanırdıq. Siz pulu hökumətə köçürdürdünüz, yoxsa? Yox, indi gəlirdi ki, kafedra müdürü, ya meskum gəlirdi ki, nə biləm, kim nə bacarır, bir belə pul, nə biləm, nə. Gedirdi, evdən də gətirir, boş da alırdı. Biz inan var idi, o vaxt inan var idi ki, bu müharibə qutaracaqdır. Aydındır. Cəmaat belə bezmişdi də, qaçqınlar gəlirdi, meyitlər gəlirdi, gətirirlər xalq cəbhəsinin qabağında, binasının qabağında. Gündə 20 də nəfər, 30 nəfər insan gətirirlər. Dəm çay kətdən, oradan, buradan işgəncə verilmiş, belə. Hamı ümid edirdi ki, çabaq müharibə qutaracaqdır. Bu inamı qırdılar, bunlar hamısı. Aydındır. Yəni, bunu küsürdülər, onu dalaşdırdılar. Bu da korpusu çəkdi, şəhərə gəldi, oturdu qonaq evində. O vaxt Bagramyanın qonaq evi deyirdilər. Ən böyük hökumət adamları gəldi şəhər Lenin adına parkın üstlərində Bagramyan qonaq evi var idi. Heç nə Mürşid Məmməd bu sayırdı, nə kimi sayırdı. Sürət Hüseynov gəlib orada özü üçün ştab eləmişdi. Mürşid Məmmədov da bütün günü Borzakon vardı, rəhmətli oğlum. Ondan kavapanada araq vurmaqla məşğul idi. Yəni, heç belə vecdərinə döyüldü. Müsavatın icrasında durub Mürşid müəllimə, mən necə də demişdim ki, Mürşid müəllim, şəhərdə silahlı adamlar insanları incidir. Avtobus gedə-gedə camadı düşürürlər, böyük əskərə getmə, dokument yoxlayırlar, pul alıb buraxırlar, nə edirlər. Deyirdi, bəyə demiş yəni, bəy bilir, bəy nə bilim, nə qarır. Obisi deyirdi ki, Coranboy Rızan, ağanın oğlu Rasimin adamları gəlir quldurıq eləyir, şəhərdən pesok, qənd, yağ, avtomatın küpünlə qoyur, bazardan aparırlar, narazılıq yaradırlar. Acıqlarına gəlirdi o, şəhər rəhbərliyinə belə şeylər deyəndə. Heç bir şey nəzarət eləmirdilər. Səhərə qədər küçədə küçə itləri atırdılar avtomatla. Arvad uşaq qorxurdu belə şeylərdən. Avtomatla marşrutkaya girirdilər, avtomatla nə bilim, avtobusa girirdilər. Biri gedirdi küçədə birini tapırdı hərbiçi, məsələn, mən institutda işləmişəm. Onun avtomatını götürdü, paltarını giyinirdi qohumunu. Gəlirdi ki, mən Coranboy batalyonda vuruşuram, mənə qiymət yazın. Yəni, yalanlar da, belə dərsiz adı gəlmirdi. Müəllimlər də qorxusunu götürüb yazırdılar. Yəni, belə anarxiyaydı, belə bilirsiniz, hökumət nol səviyyəsindəydi, nol səviyyəsindəydi. Aydındır. Hərə bildiyini eləyirdi, hərə bildiyini eləyirdi. Demək, siz gəldiniz, şəhidlərimizi gördünüz orada, qvardiyaçıları, daha doğrusu qanını gördünüz, sonra nələr baş verdi? Yox, üzr istəyirəm, mən şəhidləri görmədim, çünki mən səhv elədim, düz mən artıq ora gələndə bir 10 nəfərə qədər adam toplaşmışdı. Mən soruşdum ki, burada nə olub? Dedi ki, biraz bundan qabaq, dedi, burada atışma olub. Yəni, mən ora çatanda 11:30 belə olardı təxminən, sağda baxmamışam, amma çox zəhnləmişdi arası. Dedilər ki, burada park tərəfdən bunları gülləbaran eliflər, ateşə tutublar. Bunlara hücum eləmək əmri verilib. Bunlar atmayıblar. Bunlar atmayıblar, bunları maşın içində elə də pulemyotla vurublar, öldürüblər. İndi bu kim eləyib, nə eləyib bilən olmadı. Həmin o rəhmətli mehmanı da öldürəndən sonra mehmanın batalyonu uşaqları, onu da mən şəxsən özüm görmədim. Gediblər o Barnesada, o qvardiyaçılardan neçəsi ki, hələ ölüm əyağındaymış, reanimasiyadaymış, əməliyyatdaymış. Onları da orada ruslar demişlər, dabibat, yəni öldürüblər yazıqları orada. Ki, siz bəs mehmanı atmışsınız, neynəmsiniz, öldürmüşsünüz, güya hayf çıxıqlar, neyiniklər. Ondan bir neçə gün sonra elə Naxçıvana uçurdum, gəldim aeroporta. Dedilər, aeroportun yanında da atışma olur. Amma mən yan atışmanı görmədim. Ondan bir 3 gün, 2 gün sonra. Amma aeroportun içi bütün güllə deşikləri yerləri idi. Yəni, güllə deşikləri var idi. Bir də, Körün xanım, həmin hadisələr vaxtı mən təzəndən həmin KQB-nin yanına gəldim, Xalq Cəbhəsinin binasının qabağına, yəni KQB ilə o Xalq Cəbhəsinin binasının arasında uzaq deyil, yəni 500 metr olar. O ara küçə ilə gəlirsən, Qorum İlisan küçəsində düz gəlirsən Xalq Cəbhəsinin binasının qabağına. Orada da nəhəng bir dənə kəpəz mehmanxanası var. Xalq Cəbhəsinin qabağında da çoxlu adamlar toplaşmışdı. Yəni,
cəbhəçilər gördük ki, bu cəbhəz qasin sahasına İkaruslar gəldi. İkarusa Türk tim, yəni özəl timlər olmur, qırmızı bedəkdilər. Onları mindirdilər, bunlar dedilər ki, Türkiyədən bunları kömək üçün göndəriblər. Amma sonra əmir gəlmişdi ki, siz bu işlərə qarışmayın. Onları bax, İkaruslara mindirdilər, İkaruslar da hamısı yenə də içərdən pərdəli idi. Dedilər, aparırlar aeroporta. Belə hündür-hündür oğlanlar idi, Türk əsgərləri idi hamısı. Yəni, onlar bu işlərə qarışmadılar. Bax, bunu mən gördüm. Türk əsgərlərini şəxsən özüm gördüm. Siz onları görəndə saat neçə olardı, Əli bəy? Mən onları görəndə artıq elə gün orta vaxtı idi. Saat elə 1-2 olardı, bax belə. Aydındır. Biz elə Qızıl Bicrasının qabağına durmuşduq, Şah Abbas Meclisinin qarşı tərəfində. Bu Sərxan rəhmətlik, bunu televizorda da göstəriblər, bəlkə görmüşsünüz. Hər gün Nizami Gəncəvinin heykəlinin qabağına bir dəstə gül qoyurdu. Bu televizorda sual verdilər ki, bunu niyə edirsən? Dedi ki, Nizami bizim babamızdır, şeyxdir. O vaxt televizorda bir iki dəfə göstəriblər. Belə üzü gülər oğlan idi. Özünü orada qranatla partlatdı. Bax, belə partlatdı, bağırsaqları ağzının zadının üstündə bir parça da kağız atdı göyə. Ki, sürətin günahı yoxdur, Heydər Əli vaxsaq qaldı. Bax, belə bir vərəqələrdə, bax, belə bir şeylər yazılmış. O, bilirsiniz, mənlə onun arası, belə onlarda 70 metrədə, yolun o tərəfdə. Heç mən gözləmirdim ki, bu özünü partlada neyiniyə. Bu kağızları, mən gördüm ki, kağızları atdı göyə, sonra partlayış oldu. Yəni, bu bilirdi ki, bu Heydər Əli gəldi, hamının başını oynatacaq. Bir dənə ona görə. Aha, o demək o vərəqlərdə nə yazılırdı bizə biraz dəqiq? Onu götürən uşaqlardan oldu ki, orada yaxında olanlardan. Dedi ki, Sürət Hüseynov deyir, yəni günahı yoxdur, Heydər Əliyev də axsaqqaldı. Bax, belə bir şeylər yazılmış deyə kağızlar. Özəl belə o vaxtı printer zat belə kompüter o qədər yox, əllə yazılmış bir şeylər olmuş belə. Sizin fikrinizcə Gəncədə vərəqlər çap eləmək üçün imkan var idi mi o vaxtda? Orada bir qəzet filan çıxırdı mı? Valla yerli qəzet var idi. Əvvəl Kirabat Kommunisti idi, sonra bilmirəm adı nə oldu. Hətta Xalq Cəbhəsinin özünün qəzeti var idi. Vətən uğrundaydı, nə idi? Belə bir qəzetləri çıxırdı. Yəni, tipografiya var idi, çap eləyə bilərdilər. Amma belə deyək ki, yəni, o vaxtı bu printer idi, kompüter, belə şeylər yox idi o qədər. Həmin dövrdə bu mətbu orqanlar və yaxud da çap orqanları kimin əlində idi, hansı qüvvənin? Valla bu Gəncənin səsi məsəl üçün sürət haqqında çox pozitiv qazetdə məqalələr çıxmışdı. Xalqımızın qəhrəman oğlu Sürət Hüseynov doğrudan da qəhrəman idi. Da. İndi biz hamımız həm Gəncəli kimi, həm də qəhrəman kimi, ona bir kör oğlu kimi baxırdıq. Ki bu adam Gəncənin fəxridir, yəni Azərbaycanın fəxridir, Qarabağı alala gedir, bu zillət qutaracaqdır. Sonra elə bir ki, bu hökumət tərəfindən ki, nifaq salındı, elə bir ki, bunun qabağına bir dənə şey atdılar, daş atdılar, nə bilim, bir kuvalda qoydular ki, buradan o tərəfə getmək olmaz. Yəni, çox canfəşanlıq eləmə. İnandıram siz, sürətin qabağını kəsməsəydilər. Bu dəqiqə Qarabağda çoxdan alınmışdı, Ermənistanda bəlkə də alınmışdı, hər şeydə bitmişdi. Bunlar bunu qoymurdular. Qoymurdular. Mən adamlar tanıydım, inanırsınız ki, Gəncədən olanlar, bax, sürətin hissəsində idi. Bəlkə də bunu danışmaq yerisizdir. İnanırsınız, Spişka qutusunda ciblərində ermənilərin qulaqlarını hərdiydilər. O qədər mərdə olanlar var idi, belə ürəkli, belə qorxu zat yox idi. Biri deyirdi ki, məndə bilən 5 erməni qulağı var, biri deyirdi məndə. Qorxurlar ermənilər qulaqdan. Mənim institutda mənlə işləyən bir oğlan var idi, Drakon vəqəfli, adı Rauf idi, nədir? Rəhmətli şəhid oldu, snayper idi bu. Ermənilər bunun başına neçə yüzünün pul qoymuşlar. Elə snayper də vurdu, öldürdü bunu. Yəni, insanlarda həvəs var idi, hamı gedirdi döyüşməyə, hamı gedirdi vuruşmağa. İndi kim gedəcək vuruşmağa? İnan yoxdur. O zaman inan var idi, hamı sürətə görə gedirdi vuruşmağa. Çünki sürətə inanırdılar, bilirdilər ki, yəni vuruşan adamlara bu nəsə arxasında durur, nəsə kömək edir. Nə bilim, o samolotu Vaqif var idi, ki, bombarif gələndə deyirdi, ala, Volqan açarı. Bunu o Rizəkdiyə namizət Əşrəf Mehdiyevin özü deyirdi. Deyir ki, iki dəfə bombaladı, gəldi, Volqan açarını verdi bunu. Yəni, həssəndirmə bu bütün dövrlərdə olub belə şeylər.
Bir de şahitleri yerden götürən yoxdur. Elədir. Şahit gəlir, yerden götürən yoxdur. Ya işkəncəyə öldürdülər şahitləri. Elədir. Mən bir şeyi daha dəqiqləşdirmək istəyirəm. Demək, siz dediniz ki, sürət haqqında xoş sözlər yazan mətbu orqanı olub, o AXC-nin olmayıb. Mən bir şey dəqiq, yəni suala dəqiq cavab almaq istəyirəm. İndi siz bu qədər tərif dediniz Sürət Hüseynova, bir gəncəli olaraq fəxr etdiyinizi, yəni bütün gəncələrin fəxr etdiyini dediniz. O mətbu orqanı Sürət Hüseynova haqqında yaxşı söz yazıbsa, o demək o deyil hər halda ki, Sürət Hüseynova məxsus olub. Elədir, yoxsa yəni hansısa bir fakt varmı? Yox, o yerdə icra hakimiyyətinin qazeti idi. Gəncənin tamam. Səsi yerdə icra hakimiyyətinin qazeti. Tamam. Bir də AXC-nin qazeti vardı. Bir də AXC-nin vətən uğrunda idi, vətəni idi, nə idi? Bax, belə bir şey vardı, qazeti var idi. Hı-hı, İndi onun o təsisçisi də Amerikada yaşayır indi, adı yadımdan çıxıbdır. Bunlar bu bir-birindən, bax, bu nifaqı salmasaydılar, inanın, bu dəqiqə, bax, nə Azərbaycan hakimiyyət krizisi olardı, nə bu Qarabağ problemi bu qədər böyümüşdü 25 il. Bu hadisələr çoxdan bitib qutarmışdı. Sadəcə olaraq o vaxtı bu hökumət başında duranlar, müdürlük göstərsəydilər, gəlsəydilər Gəncəyə, yəni danışığa geçsəydilər, bura gəlmədi. Bax, axırıncı Gəncə hadisələrində hansı bir müxalifət liderlərindən gördük ki, Gəncəyə gəlsə, gəlmədilər. Amma siz görürsünüz, indi biz nə qədər pisləsək də, pisləsək siz də, biz də. Heydər Əliyev orada dərsindən 5 idi. Həmən gəldi Gəncəyə, o nöqtəni tutdu ki, harada bu xal qazana bilər. Gəldi, o da hamısını ələ aldı, o da gəldi, nə bilim, Ağsaqqallar Şurasının sədri Tofiq Məsimoviç, o da bizə biraz qohumdur, Bağırov, o da gəldi Gəncəyə. Yəni, orada biraz su səftilər o odun üstünə, biraz ələ aldı onları. Yəni, biclik işlər. Siyasət nədir? Biclik deməkdir da. Yəni, Elçi bəy özü istəsəydi, vallah billah bu Gəncə hadisələri olası da döyüldü. Döyüldü. Bunlar Pənah Hüseynov, obisi bubisi qızışdırdılar bunu. Yəni, o kimdir, sən prezident, bu şey, nə bilim, nə... Qızışdırdılar bunu. Qızışdırdılar, prezidentə uzaq görən yox, elə Managua deyə getdi işte. Bir sualım da var, yəni o vaxt Gəncədə yaşayırdınız. Sizcə yanvar, daha doğrusu dekabr, yanvar qış hücumu 92-93-cü ildən sonraki bu uğursuzluq oldu və sonra fevralda artıq Sürət Hüseynov haqqında xəyanətkar deyə bir bəyanat səsləndirildi dövlət televiziyasından və ondan bir az sonra ümumiyyətlə Sürət Hüseynov korpusu təhvil verməli oldu və tamamilə bu işlərdən uzaqlaşdı, yəni müharibə işindən uzaqlaşdı. O zaman Gəncədə abuhava necə idi? Yəni insanlar bu haqda nə düşünürdü? Valla insanlar çox belə şok vəziyyətində idi. Çünki hamı inanırdı ki, bu korpus gedir qabağa, bugün sabah spanaketi alacaqlar cəmat. Amma birdən belə ki, belə şeylər oldu, cəmat şok vəziyyətində idi. Yəni, biraz hakimiyyətə inamsızlıq əmələ gəldi açıqı. Çünki xalq inanırdı ki, bu sürətə inanırdı, yəni bunun döyüşən qüvvələrinə. Çünki hər kəsin qohum əqrəbası gedib vuruşurdu da orada könüllü olaraq. Aha. Yəni, pula görə vuruşmaq yox idi ki, orada sürət, orada bangi yox idi ki, açsın, yəni hamıya pul paylasın ki, gəlin. Yəni, sadəcə torpağı qorumaq üçün gedib cəmat vuruşurdu, və salam. Yəni, birdən-birə ki, belə şey elədilər, inamsızlıq əmələ gəldi. Yəni, bu, biraz hökumətə qarşı açığı deyək, ağız büzüldü. Həm də ki, artıq bu fevral ayında siz deyən məsələlər oldu ha. Həmin vaxtı... Hökumət Gəncə şəhərində idarə eləyə bilmirdi. Yəni, tək Gəncədə yox, Goranboyda, orada, burada. Hökumət başında duranlar, necə sizə deyim, iqtidarda döyüldülər, açıq deyək. Adı buydu ki, icra başçısıdır, vəssalam. Sayan yox idi bunları, bildiniz? Aha, aydındır. Yəni, funksionerv eləmirdi, bu heç bir şey işləmirdi. Bunlar sadəcə formal, məsələn, Mürşid müəllim şəhər icra başçısı, yalnız ölü götürməklə məşğul idi, elə bir mollaydı. Şəhid gəlirdi, idarələr, müəssisələr tapşırırdı ki, hamınız ora gəlməlisiniz, darmalısınız, ora tapşırırdı, sən bunu gətir, bura tapşırır. Bəs sonra bu şeylərə rəhməti Mürşid müəllim 5, özə Afidə müəllim işləyirdi. Yəni, bu müəllim idi, sakit adam. Amma deyəsən ki, supla sənə əl alsın, ya bir stabilliyi qorusun, şəhərdə atışma olmasın, nəmli olmasın,
belə şeylər yox idi. Yəni, cəmaat çox şikayətçəl idi, qorxurdular. Bizim ev pasiyokadaydı, səhərə qədər inansız atışma idi. Nə atışma? İt öldürürlər, pişi öldürürlər, kimsə kavafxanaya girib çıxırdı. Zapravkada girirdilər, avtomat şeydi, zapravşı qorxurdu. Deyirdi, polu bak elə. Bu da yazıq uşağı var evdə. Qorxusundan polu bak vurdu, çıxıb gelirdi. Aydındır. Yəni, hakimiyyət nəzərət eləyə bilmirdi situasiya. Nə polis, nə obisi, nə bubisi. Düz deyirlər, stabilik var, stabilik satı yox idi, yalan danışırlar. Aydındır. Əli bəy, ümumiyyətlə, həmin dövrdə gördüyüz, eşitdiyiz hər hansı bir hadisə haqqında əlavəniz var mı? Məsələn, 4 iyunu aydın oldu. 4 iyundan sonra orada nəsə bir hadisənin bir şahidi oldunuzmu? Nəsə bir, nə bilim, ya dövlətin xeyrinə, ya Sürət Hüseynovun ziyanına, xeyrinə nəsə bir şey eşitdinizmi? Vəziyyət necə aydınlaşdı və 5 iyunda artıq 4 iyun hadisələri haqqında necə danışırdılar? Valla, şəhərdə cəmaat matəm içində idi. Yəni ki, Bakıdan gələnlər də Azərbaycanlı idi. Sürətin korpusunda vuruşanlar da Azərbaycanlı idi. Yəni, cəmaatın qanı qara idi ki, yəni, erməni oradan üstümüzə əyaq açıb, bunlar bir-birini qırdılar burada. Nə qədər cavan-cavan oğlanlar, silah əlində tutan oğlanlar qırıldı. Və bilirdilər ki, bunun axırı yaxşı qutarmayacaq. Gəncədən haif çıxacaqlar bunu əvvəl axı. Yəni, vəziyyət gərginləşəcəkdir. Heydər Əliyev də gələndən sonra cəmaat başa düşdü ki, bu gəldi haif çıxmağa. Siz inanırsınız, Gəncədən o küçə yox idi ki, oradan adam tutulmasın. Hamısı vətənə xəyanə. 59, nə neçənci maddə idi, 59-u idi, 56 idi, bilmirəm. Hətta Sürət Zeynovun evində təmir eləyən ustaya kimi tutdular. Ki, bunun evində təmir iş yaparıqdı. O qədər adam tutdular. Bax, elə bütün o çarşıdan hərbi hissəni əlaqəsi olan, olmayan, sürətlə qohumu olan, olmayan, yəni ona salam verən, hamısını tutub bastılar içəri. Vətənə xəyanət şeyinlə, maddəsini. Yəni bu sırf Gəncədən xayif çıxmaq idi, sürətə görə. İndi mənim... Təşəkkür edirəm cavab üçün. Mənim sualımın məqsi o idi ki, məsələn, 5 iyunda artıq hadisələr olub keçib. Məsələn, əvvəl deyirsiniz ki, 4 iyunda səhər-səhər insanlar küçədə şaya yayırdılar ki, orada binalar dağılıb, nə bilim, atışma gedir, bir-birlərinə qırırlar filan. 5 iyunda artıq nə məlum idi? Doğrudan... hökumət ora qoşunlar yeridmişdimi? Hansı qoşunları yeridmişdi? Hardan kimi gətizdirmişdi? Ümumiyyətlə, sürətlə üz-üzə duranlar kim idi? Yəni, sizin bugün məlumatınızı istəmirəm. Siz o vaxtı Gəncədə 5 iyunda artıq nə bilirdiniz, nə eşitmişdiniz? Mən, yəni, gördüyüm, eşitdiyim bu idi ki, Bakıdan gələn hökumət qoşunları, Milli Qvardiya, heç kimə atəş açmadı. Mən həmin o Qorumlisa olan Zərrabı küçəsinə gedirdim. Onlar 5 iyunda da həmin o çinar ağaçlarının dibində, elə bəlkə axşamdan da orada yatmışdılar, bilmirəm. Hər çinarın dibində bir nəfər, iki nəfər snayper idi. Özə şey, o avtomat döyüldü, hamısı qara formada idilər. Heç mənə güllə atmadılar, nə adamları incitmədilər. 6 iyunda onlar yox idilər. Yəqin onlara geri çəkilməyə əmr verilmişdi. Şəhərdə də ki, mən qoşun falan heç nə görmədim. Bizə getdik hərbi hissənin yanına, gördü ki, PPP-si dağılıbdı, hasarı dağılıbdı, yəni giriş qapısı dağılıbdı. Bax, bir dənə bunu gördük, sonra da eşitdik ki, Heydər Əliyevdir, nə bilim o, Tofiq Məsimoş Bağırovdur, sonra eşitdik, Allah şükürdür, gəlib ora, Neymət Ənaxov gəlib, nə bilim nə gəlib. Hətta onu da eşitdik ki, Heydər Əliyev hərbi hissəyə girəndə, bax, Sürət Hüseynov hərbi hissəni onu göstərir ki, hökumət qoşunları buranı dağıdıb, oranı dağıdıbdır. O Ruslan Vorzakon Zobik deyilən oğlan deyirdi ki, lələ bu çox baş aşağı aparır, gəl bunu aşırdaq. Bax, bu söhbət deyibdir. Çünki oradakı hərbiçilər sonra şəhərdə bunu danışırdılar. Bu da deyib ki, axsaq qaldı, işin olmasın. Həmin Zobikdə bir ay keçmədi, 15 gün keçmədi. Hacı Vaqif ilə bərabər icra hakimiyyətinin binasının içində öldürdülər. Qara maskalları öldürdü, aradan çıxdılar. Aydındır.
Tamam, bu hadisələrlə bağlı bir əlavəniz yoxdur ki daha? Yox, Yox. Çoruh Hanım, mən yani gördüğüm şeyler budur da. Şimdi Aydındır. Onda mən size başka... bir sualım var. Həmin dövrdə axıcıçı olmuşsunuz mu? Lap əvvəldən, yəni bu hərəkat Mən bak önce hərəkətli olmuşam ama AXC-si olmamışam. Yani 22 yanvar hadisələrində iştirak edirdim. Hem Gəncədən qatarla Bakıya gəlirdim. O mitinglərdə iştirak edirdim. Sonra 22 yanvarda hadisə oldu. 21-dən 26-sına qədər Moskvada mitinglərdə olmuşam. Orada tutublar bizi, Ali Sovetin içində tutublar, nə bilim. Çox yerdə iliştiriblər, tələbələrlə miting eləmişik, Sonra Müsavat Partiyasının üzvü olmuşam. Niyə Yani o müsavat? vaxtdan... Bəli? Niyə müsavat? Yəni AXC-nin hərəkatına qoşulmuşuz, AXC-yə üzv olmamışız, amma müsavatı seçmişsiniz. Niyə müsavat? Bilirsiniz niyə? Çünki Könül xanım, mən o cümlədən başqa müəllimlər də var idi. Biz gəlirdik AXC-nin binasının qabağında dururduq, onların elədiyi miting, danışıqlara baxırdıq. Görürdük ki, bu ziyalıların yeri deyil burada. Hər cür təsadüf adamlar da ağızlarına gələn sözlər danışırdılar orada. Bu ziyalılar da deyirdi ki, biz bunlara niyə qoşulduq, niyə, niyə. Yəni, səviyyə o səviyyə deyildi. Amma məsələn, müsavata mən seçilirdim. Hamısı həkimlər idi orada, müəllimlər idi, nə bilim, matematiklər idi, ziyalılar idi orada. Ona görə mən müsavatın üzvü oldum. Aydındır AXC-yə niyə görə üzv olmamısınız? Çox gözəl, tam dolğun cavab aldım. Amma niyə müsavat? Yəni sizə örnək olan kimidir və yaxud da onun təbliğatını aparan kimidir? Niyə düşünürdünüz ki, məhz ora intellektuallar yığılacaq, ziyalılar yığılacaq? Yəni yığılmadan qabaq, hər kəs ora üzv olmadan qabaq, hər halda bir fikirləşib də ki, görəsən bu nədir? Sözsüz 5 Çoruh dənə xanım, müəllim üzv olandan sonra 6-cı müəllim artıq onların havası ilə gedib ora üzv olub, və yaxud da həkimlər, və yaxud da ki, sizlər hamınız. Siz məsələn niyə müsavatı seçdiniz? Çünki Könül xanım hələ iş müsavata üzv olmamışdan qabaqda həmişə müsavat haqqında nə bilim Səməd Vurğun şeirini oxuyurdum ki, məsələn orada müsavatı pisləyir, sonra Məmməd Əmini pisləyir. Müsavat haqqında çox oxumuşdum mən. Düşünürdüm ki, müsavat elə bir partiyadır ki, Azərbaycanın gələcəyini ancaq bu partiya həll eləyə bilər. Elə mən o bərpa qurultayının üzvü olmuşam, onun mandatım da var mənim. Yəni, ona görə mən müsavatın üzvü oldum. Nəsə mənə doğma gəlirdi, daha yaxın gəlirdi. Özü o vaxtlar çox çətin qəbul edirdilər. Yəni, ilk öncələdik, o bərpa qurultayından neçə ay qabaq biz üzvü olduq. Kimsə 2 nəfər rekomendasiya verirdi, yoxlayırdılar, neyin edirlər. Sonraki AXC-P müsavat hakimiyyətə gələndən sonra elə kütləvi oldu. Amma o vaxtlar çox çətin idi müsavatın üzvü olmaq. Yəni ilk öncələr. İlk Yəni öncələrdə də müsavatı ona görə seçdim ki, müsavatın adına görə, təmizliyinə görə, düzgünlüyünə görə o vaxtlar elə idi. Amma təbliğatını aparan olmayıb Gəncədə. Məsələn, sizin Yox, institutda. yox. Yox, institutda təbliğatını aparan olmayıb, amma deyirdilər ki, məsələn, əski müsavatçılar çoxu Gəncədən olubdu. Nə bilim, o himni yazan özü də Gəncəli idi. O da, yəni, çoxu Gəncədən olubdu müsavatçılar, repressiya olanlar, hamısının xatirə lövhələri olubdu. Yəni, Aydındır. ona görə, bir dənə ona görə. Cavab üçün çox sağ olun. Çox dolğun cavab Sizə oldu. sağ olun. Oldu. Evet. Mənim başqa bir sualım yoxdur. Siz əlavə bir şey danışmaq istəyirsinizsə buyurun. Valla bu çox utandırıcı haldır ki, məsələn, torpağımızın 25% yağı düşmən tapdağı altında olduğu bir vaxtda, bax, hər şey yaxşı gedən vaxtda 92-ci ildə gəldi belə bir utanç doğuran bir hadisələr oldu. Yəni, bəlkə də bu saat Azərbaycan çoxdan Qarabağda azad eləmişdi, bəlkə də Ermənistanda bir tərəfini tutmuşdu. Nə bilim, indən sonra heç olmasa yaxşı olsun. İnşallah. Görək nə olur, bilmirəm. Oldu. Çok sağ olun. Oldu ki, sağ ol.